Prezident Ilham Əliyev 2019-cu ildə Qoşulmama hərəkatının Bakıda keçirilən zirvə görüşündə Kuba prezidentinin iştirakını məmnunolla xatırladı. Qoşulmama hərəkatında Azərbaycanın sədrliyinə göstərdiyi dəstəyə görə Kuba tərəfinə minnətdarlığını bildirdi. Dövlətimizin başçısı Qoşulmama hərəkatını daha da inkişaf etdirmək üçün səylərini bundan sonra da davam etdirəcəyini və ölkəmizin bu hərəkatın beynəlxalq münasibətlərdə mühüm rol oynaması istiqamətində çalışdığını vurğuladı və dedi ki, dünyada post-COVID dövrü ilə bağlı geniş müzakirələrə ehtiyac var. Prezident İlhaməliyev vurğuladı ki, ölkəmizin qoşunmama hərəkətinə sədirliyi bu il başa çatacaq və Azərbaycan 4 illərzində sədr ölkə olaraq yaxşı irs qoyub. Dövlətimizin başçısı bu xüsusda təşkilatın təsdiqlanması, onun parlament və gənclər şəbəkəsinin yaradılması və digər təşəbbüslərimizi qeyd etdi. Əməkdaşlığımızın inkişafı üçün böyük perspektivlərin olduğunu bildirən Prezident İlhaməliyev bunun səhiyyə sahəsində xüsusi əhəmiyyət kəsb etdiyini vurğuladı, həmçinin turizm, təhsil, kənd təsərrifatı, mədəniyyət, əcazə xüsusi kimi sahələrdə əlaqələri inkişaf ettirmək üçün imkanların olduğunu dedi. Ölkələrimizin ənənəvi dostluq münasibətlərini beynəlxalq təşkilatlarda, o cümlədən qoşun mühərəkatında sıx əməkdaşlıq etdiyini vurğulayan dövlətimizin başçısı pandemiya dövründə Kubalı həkim və tibb işçilərinin Azərbaycanda fəaliyyətinin yüksək qiymətləndirildiyini dedi. Bu amilin ikitərəfli əlaqələrimizin inkişafına əsaslı töhfə verdiyini vurğuladı. Kubanın vitse prezidentinin səfərinin münasibətlərimizin genişləndirilməsinə əlavə təkan verəcəyinə ümidvar olduğunu bildirən prezident İlham Əliyev Azərbaycana səfərinin onda xoş təəssüratla yada qalacağına əminliyini ifadə etdi. Qoşunma hərəkətinin COVID-19-a qarşı mübarizə üzrə təmas qrupunun zirvə görüşündə iştirakə dəvət və qəbulə görə minnətdarlığını bildirən Salvador Antonio Valdes Mesa ilk növbədə Kuba prezidenti Miguel Díaz-Canel Bermudesin salamlarını dövlətimizin başçısına çatdırdı. Prezident İlham Əliyev salamlara görə minnətdarlığını bildirdi, onun da salamlarını Kuba prezidentinə çatdırmağı xahiş etdi və onunla görüşünü məmnun xəbər xatırladığını bildirdi. Qonaq ənənəvi dostluq münasibətlərimizin inkişafında Azərbaycan xalqının ümummilli lideri Heydər Əliyevin və Fidel Kastronun mühüm rol oynadıqlarını qeyd etdi. O, bu il Ulu Öndərlərin anadan olmasının 100 illiyinin qeyd edildiyini xüsusi vurğuladı. Salvador Antonia Valdes Mesa ölkələrimiz arasında münasibətlərin daha da inkişafında Kuba tərəfinin də ciddi siyasi iradəsinin olduğunu dedi. Azərbaycanın Qoşulma hərəkatına sədrliyinin COVID-19-a qarşı mübarizə kimi çətin bir dövrə təsadüf etdiyini, lakin ölkəmizin təşkilata çox fəal və uğurlu sədrliyini davam etdirdiyini deyən qonaq, Qoşulma hərəkatının inkişafı üçün ölkəmizin böyük işlər gördüyünü, təşkilata üz dövlətlərə dəstəyini əsirgəmədiyini xüsusi vurğuladı və buna görə təşəkkürünü bildirdi. Kubanın vitse-prezidenti dedi ki, Beynəlxalq təşkilatlar çərçivəsində də ölkələrimiz arasında sıx əlaqələr mövcuddur və Kubanın C77-nin sədri qismində əməkdaşlığımızı dərinləşdirmək və bu iki təşəssüs arasında münasibətlərin inkişafında maraqlı olduğunu, cənub-cənub əməkdaşlığının dərinləşməsi üçün çalışdığını qeyd ettdi. Qonaq ölkəsinin illər ərzində blokadaya məruz qaldığını, amma Kuba xalqının mübarizə və azadlıq əzminin tükənmədiyini vurğuladı. BMT Baş Assambleyasında Kuba ilə əlaqədar təqdim olunan qətnamələrə göstərdiyi dəstəyə görə Azərbaycana təşəkkürünü bildirdi. Dövlətimizin başçısı Azərbaycan və Kuba xalqlarının azadlıq uğrunda mübarizlik əzimlərinin oxşar cəhətlərdən olduğunu qeyd etdi, xalqımızın işğal və təcavüzlə heç vaxt barışmadığını, öz torpaqlarımızı 30 ilə yaxın davam edən işğaldan azad etdiyimizi diqqətə çatdırdı. Prezident İlham Əliyev dedi ki, Kuba xalqı dünyaya sübut etdi ki, azadlıq uğrunda mübarizədə bütün məhrumiyyətlərə dözüb və bizim qələbəmizdə də Kuba xalqında olduğu kimi mübarizlik hissi mühüm rol oynayır. Bu oxşarlıq isə xalqlarımızı bir-birinə daha da bağlayır.